Şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamın oğlu İmam Səccad əleyhissalam Şiələrin 4-cü imamıdır. Adı Əli, anası Şəhrəbanu, ən məşhur ləqəbi Zeynəl Abidin və Səccaddır. O Həzrət 38-ci Hicri qəmərə ilində dünyaya gəlmiş və uşaqlıq illərini Mədinə şəhərində keçirmişdir. Təxminən 2 il babası İmam Əli əleyhissalamın, 10 ildə əmisi İmam Həsən əleyhissalamın imamət dövrünü görmüşdür. Hicrətin 61-ci ilinin Məhərrəm ayında atasının inqilab və şəhadəti zamanı Kərbəlada iştirak etmiş, lakin xəstə olduğu üçün döyüşməmişdir. Kərbəla faciəsindən sonra digər əhlibeyt əsirləri ilə birlikdə Kufəyə, sonra isə Şama əsir aparılmışdır. Bu səfərdə o həzrət müsibət və çətinliklər zamanı digər əsirlərin pənahı və himayətdarı olmuşdur. O həzrət bu səfərdə öz mətin çıxışları ilə Yezidin hakimiyyətini rüsva etmiş və Şamdan qayıtdıqdan sonra Mədinə şəhərində yaşamışdır. Nəhayət, hicrətin 94 ya da 95-ci ili Hişam İbni Əbdülməlik tərəfindən zəhərləndirilərək şəhadəti yetirilmiş və Bəqi qəbristanlığında əmisi İmam Həsən əleyhissalamın qəbrinin kənarında dəfn olunmuşdur. İmamın xəstəliyi ilahi bir məsləhət idi. Bir qrup müsəlman İmam Səccad əleyhissalamı həmişə xəstə kimi yad edir və bununla da cəmaatın düşüncəsində o həzrət çox zəif, əldən düşmüş, saralıb solmuş bir şəxs kimi canlanır. Halbuki əslində heç də belə olmamışdır. Çünki o həzrət yalnız Kərbəlada, özü də çox qısa müddətdə xəstə olmuşdur. Kərbəla hadisəsindən sonra isə sağalmış və təxminən 35 il digər imamlar kimi sağlam bədənlə fəaliyyət göstərmişdir. Şübhəsiz, o həzrətin Kərbəla hadisəsindəki müvəqqəti xəstəliyi Allahın bir məsləhəti olmuşdur. Belə ki, İmam Səccad əleyhissalam bu vasitə ilə cihad vəzifəsindən azad olmuş, müqəddəs vücudu Yezidin muzdurlarının ölüm təhlükəsindən amanda qalaraq imamət xətti davam etmişdir. Əgər İmam Səccad əleyhissalam xəstələnməsəydi, cihadda mütləq iştirak etməli idi. Bu təqdirdə atasının başqa oğul və dostları kimi şəhid olar və beləcə imamət nuru bir dəfəlik sönmüş olardı. Sibd İbni Cüzi yazır. Əli İbni Hüseyn, yəni İmam Səccad əleyhissalam, xəstə olduğu üçün öldürülmədi. Muhammed İbni Səd yazır. Əli İbni Hüseynin Aşura günü atası ilə olan zaman 23 yaxud 24 yaşı var idi. O həmin gün xəstə olduğundan döyüşdə iştirak edə bilməmişdir. Bəli, 4-cü imamın sağ qalmasına səbəb olan xəstəlik ilahi bir məsləhət idi. İmam Səccad əleyhissalam Kərbəla inqilabının carçısı. İmam Səccad əleyhissalam Aşura faciəsindən sonra Əhl-Beyt əsirlərinin başında olmaqla Aşura inqilabının və İmam Hüseyn əleyhissalamın şəhadətinin carçısı olmuş, öz söhbət və çıxışları ilə Əməvi hakimiyyətinin çirkin üzünü tanıtdırmaq və cəmaatın düşüncəsini oyatmaqla məşğul olmuşdur. Muaviyənin dövründən etibarən Əməvilər sülaləsinin Peyğəmbər salavatullah ailəsinin əleyhinə uzun-uzadı təbliğatlarını nəzərə almaqla, şübhəsiz, əgər Əhl-Beyt əsirləri Əməvilər hakimiyyətinin iç üzünü açaraq cəmaatın düşüncəsini oyatmasaydılar, İslam düşmənləri və hakim dairələr İmam Hüseyn əleyhissalamın böyük və həmişə yaşar inqilabını tarix səhifəsindən pozar, onun simasını dəyişdirərdilər. Ancaq İmam Səccad əleyhissalamın eləcə də digər əsirlərin əsir olduqları müddətdə apardıqları təbliğat
İmam Hüseyn əleyhissalamın düşmənlərinə bu fürsəti vermədi və Yezidi hər yerdə rüsva etdi.